Avrupa oyunlarında bir komanda da var. Avrupa ile problemlere malik, ondan sert sanksiyalar alan ve koca kıta ile asıl soyu muharebe vaziyetinde olan Rusya. Rusya'nın Avrupa ile öz hak hesabı var. Putin çok isterdi ki bu oyunlardan şeriksiz galip kimi çıksın. Oyunların bugüne kadar olan hissesi gösterir ki Rusya bu arzusuna çok yakındı. İlk Avrupa oyunlarının komanda hesabında Rusya bugün birinci yerdedir ve proseslerin gelişi onu gösterir ki möcüze baş vermezse vəziyyət değişmeyecek. Komanda hesabında elə o da qalib gələcək. Rusiyanın acıqlandıranlara, nüfuzlu dövlət qulublarından kənara atmaq istəyənlərə öz gücünü hər düşən fürsətdə göstərmək istəyir və buna görə də Putinin 2015-ci ildə Rusiya silahlı qüvvələrinə 40 ədəd xüsusi təyinatlı raketin təhvil verilməsi barədə söylədiklərinə də bu fonda baxmaq lazım bilirəm. Bu raketlər dünyada mövcud olan bütün raket əleyhinə sistemləri dəf eləmək qüdrətindədir. Birləşmiş Ştatlar başda olmaqla bütün Qərb Rusiyanın bəyanatından əməlli başlı xofa düşüb. Hətta onu çıxalıq etməkdə günahlandırırlar. Rusiya niyə belə edir? Bu nə deməkdir? Biz belə danışmamışdıq axı. Bəs necə danışmışdınız? Sualının müəllifi isə Rusiyanın da məntiqini məntiq sayır. Yəni doğrudan da adamdan soruşmazlar ki, gətirib Rusiyanın qulağının dibində özünün raket əleyhinə qüvvələrini yerləşdirmisən. Məgər bilmirdin ki, Rusiyanın da cavabı olacaq? Və burada məsələ heç də onda deyil ki, Ağ Evin indiki sahibi bu ölkənin prezidentləri tarixində ən güclüsü və müdriki deyil. Ya da bu ölkənin rəhbərliyinin söykəndiyi xaos nəzəriyyəsi artıq bumerang effekti verir. Baxmayaraq ki, bunlar da var və Birləşmiş Ştatların dünyada apardığı siyasət Amerikanın özünün başında çatlaya bilər. Axı bu Birləşmiş Ştatların politexnologlarının siyasəti idi. Məhz onlar deyirdilər ki, dünyanın onun hər yerində xaos yaratmaqla idarə etmək olar. Ona görə də bugün Birləşmiş Ştatlarda ara sıra baş verən hadisələrə elə həmin o xaosun havası tək yanaşanları anlamaq çətin deyil. Putin yaxşı başa düşür ki, dünyada bir zamanlar mövcud olmuş çox ciddi qaydalar artıq yoxdur. Tez-tez deyirik, qaydalar adətən böyük müharibələrdən sonra yaranır. Bu dəfəki müharibədə isə nəyinsə yaranmasını gözləmək lazım gəlməyəcək. Ona görə ki, belə bir müharibə baş verərsə, planetin sağ qalmasından, bəşəriyyətin davam edib etməməsindən söhbət gedə bilər. Hərdən adam elə gəlir ki, planetdə 39-cu ildir. Biz əlbəttə Putini müdafiə etmək niyyətində deyilik, amma yeni qaydaları da o yaratmaya baxır. Rusiya təhrik olunduğu qaydaları sadəcə əla mənimsəyib. Onunla danışılan dilə həmin dillə də cavab verir. Hər şey Kosova'dan başladı. Yalda sazişindən sonra birinci diplomatik pozğunluq Kosova'da oldu. Cənubi Osetiya, Abxaziya, Kırım və s. isə onun törəmələridir. Bugün hadisələr yaxşıya doğru inkişaf eləmir. Daşların yığılmasına başlanıb. Birləşmiş Ştatların hərbi büdcəsi 600 milyard, Rusiyanın hərbi büdcəsi 27 milyard, Çinin hərbi büdcəsi isə 270 milyard dollardan artıqdır. Əlbəttə, büdcələr fərqlidir. Hər kəs öz cibinə görə davranır. Amma bu saat məsələ kimin daha varlı olmasında deyil. Ola bilsin ki, büdcədə dəfələrlə geridə qalan bir dövlət əlində olan bircə nüvəsi ilə planetin nüvəsini dağıtsın. Necə deyirlər? Hər kəs öz divarına öz tüfəngini asıb. Zağlayır, doldurur, fürsət gözləyir. Tüfəng asılıbsa, atəş açacaq məntiqi isə yalnız teatrda qüvvədə deyil. Əlbəttə, biz əyalət avamlığı ilə deyə bilərik ki, inşallah böyük müharibə başlasın, biz də nəhayət gedib Qarabağımızı alıb qayıdaq. Amma yox, dünya müharibəsi başlasa, Qarabağ dəyişikmə lazım olmayacaq. Ona görə ki, bu davadan insan övladı, bəlkə də planetin özü salamat çıxmayacaq. Və hər şey qalacaq yenə də Allaha.